Hüquq mühafizə orqanları sistemində çalışan bir zabitin, bir gün general olması nədirsə, bir avtoritetli məhkumun da bir gün oğru titul alması odur. Hər iki halda adamın statusu böyüyür, səlahiyyətləri artır, nüfuzu genişlənir. Ona görə də qulinin karnavat olunacağı zonlarda və azadlıqdakı oğru aləmində bir-iki gün əvvəldən məlum olub. Sabiq məhkumun söhbəti. Gecədən bilinirdi ki, artıq quli ailənin üzvüdür. Həmin andan zənglər gəlirdi. Qulini təbrik edirdilər. Hamı da ona böyük qardaş deyə müraciət edirdi. Amma quli o qədər təvazökar idi ki, deyirdi, bugünə qədər sizin üçün necə idimsə, bundan sonra da elə olacam. Qulinin yastı-yastı danışmağı vardı. Ertəsi gün, Raul və Tengiz Qulinin yanına gəldilər. Onlarla birlikdə çox adam gəlmişdi, amma bayırda gözləyirdilər. Məlum məsələdir ki, hamını birdən içəri buraxmazlar. Onlar Quliyə dedilər ki, bugündən qardaşımızsan, əgər oğru başqa bir oğruya, bugündən ailənin üzvüsən deyirsə, bu, artıq karnavat olunmaq sayılır. Bu məsələ də belə həll olundu.